Bugün Aşura günü, yəni Həzrət Peyğəmbərin əziz nəvəsi İmam Hüseyn və sahəbələrinin şəhid olduğu gündür. Pandemiya səbəbindən bu dəfə Aşura mərasimləri fərqli keçirilir. Mərasimlərdə yalnız 50 nəfərin iştirakına cəzə verilib. Bugün vətəndaşlar 2-ci fərqli xiyabanda torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin xatirəsini də yad edib. Aşura günü ilə əlaqədar bugün həmçinin qan vermə aksiyaları da keçirilib. Məscidlərdə sosial məsafə qorunur, maskalardan və dezinfeksiya vasitələrindən istifadə təmin olunur. Eyni zamanda xüsusi ayrılan nümayəndələr tərəfindən bu prosesə nəzarət edilir. Karantin qaydalarına əsasən məsciddəki çıxışlar eyni zamanda onlayn qaydada yayımlanıb. İmam Hüseyn haqqın özü uğrunda fədakarlıq elədi. Bir var adam öz haqqının davasını aparsın, bir var özü haqqa fəda eləyəsən. Bizim şəhidlərimiz də o eşqi dünyaya nümayiş etdirdilər. Bizim mübarizəmiz haqq mübarizəsiydi, haqq savaşıydı. Və dünya durduqca bu haqq savaşı davam edir. Fürsətdən istifadə edib şəhidlərimizin bir daha müqəddəs ruhu qarşısında baş əyirəm. Şəhidlərimizin valideynlərinin, doğmalarının əllərindən öpürəm. Sallallahu aleyhi və aleyhi və sallam. Allahümə səlləli Muhammed. Aşura günü ilə əlaqədar olaraq vətənin azadlığı uğrunda canından keçən şəhid məzarları da ziyarət olunub. Ziyarətə gələnlər şəhidlərin ruhuna dualar oxuyub, onlara öz hörmət və ehtiramlarını ifadə ediblər. Onu biləm ki, Hüseyni qəbul edən, Hüseyni sevən adamlar da eşidirsən. Bunlar da bizim dövrün Hüseynləridir də qardaş. Bizim dövrün Hüseynləridir. Bunları unutmaq lazımdır. O bizim üçün ən böyük təsəllidir ki, bizim övladlarımız cənnətdədir. Biz onu tam əminik ki, bizim övladlarımız cənnətdədir. Allah onların məqamını ucadan uca eləsin. İmamlar, peyğəmbərlər bərqərarında qərar versin. Aşura günü Mərkəzi Qan Bankında və regionlarda yerləşən 8 məntəqədə qan vermə aksiyası keçirilib. Aksiya karantin qaydalarına əməl olunaraq təşkil olunub. Hər kəsə məsləhət görərdim ki, belə qan vermə aksiyasında iştirak eləsin. Hansısa xəstələrimizə də səbəb olsun. Aşura günüdür, yəni bu yöndə bu formada iştirak eləmək daha məqsədə uyğun olar. Toplanılan qanlar qana ehtiyacı olan xəstələrimizə müalicəsində istifadəsi üçün veriləcək. Bilirsiniz ki, ölkəmizdə 1500-dən çox talasemiyalı pasiyentlərimiz var ki, hansı ki, hər 2-3 həftədən bir onlara qan köçürülür. Hazırlanan qanlar ilk öncə bütün infeksiyalar yoxlanılır, laborator müayinədən keçirir. Əgər uyğun olarsa, o qanlar istifadəyə buraxılır. Gəncədə də Aşura günü ilə əlaqədar qan vermə aksiyası keçirilib. Mərkəzi Qan Bankının Gəncə bölməsində keçirilən aksiyada əhalinin qan verməsi üçün hər bir şərait yaradılıb, məntəqə zəruri dərman və tibbi vasitələrlə təmin edilib. Sağlamlığında problem olmayan və yaşı 18-dən yuxarı olan şəxslər aksiyada iştirak ediblər. Məlumata görə Gəncədə 100 hemofiliya, 120 talasemiya xəstəsi var. Qeyd edək ki, qan vermə aksiyası Məhərrəm ayı boyunca davam edəcək. Elşad Bayramoğlu, Rahil Bəhluzadə, Heydər Məmmədov, ATV Xəbər.